Əziz dostlar, hər vaxtınız xeyirli uğurlu olsun. Yaşamaq gözəldir, izləyirsiniz. Biz ARB-də canlı yayımdayıq və saat 4-ün yarısına qədər də bu studiyada olacağıq Sona ilə bərabər. Bəli. Çox maraqlı bir qonağımız var. Çox peşəkar bir qonağımız var. Dəvət eləyəcəyik bir neçə saniyədən sonra studiyaya. Mən də tamaşaçılarımızı salamlayırıq. Hər vaxtınız xeyir olsun deyirik. Murad imkan verəndə mən də salamlaşıram. İmkanı çağırın. İmkanı çağırın. Bir neçə gündür ki, biz sizə səslənirdik ki, Professor Aysen studiyamızda olacaq və o artıq buradadır. Yenə də görüşmək istəyən insanlar studiyamıza buyura bilərlər və bugün hansı problemlərdən danışacağıq, hansı problemləri studiyamızda işıqlandıracağıq, siz də diqqətli olun ki, xəbərdar ola biləsiniz. İllərdir körpə həsrəti ilə yaşayanlar. Birazdan yaşamaq gözəldir də məşhur ginekoloq professor Arsen Gvinetadze studiyamızda qonaq olacaq. Övlad sahibi ola bilməyən cütlüklər. Ümid ən son dölür. Zurab Sabahtar Aşkül adına reproduktiv klinika ilə ömrünüzün baharını yaşayın. Tam ödənişsiz həkim məsləhət əldə etmək üçün studiyamıza gəlin. Xəstəliklərə son qoyun. Bir neçə dəqiqədən sonra studiyaya dəvət edəcəyik. Biz Arsen Gvinetadzenə olan suallarımız var. Biz ötən həftələrdən qonaq eləmişdik burada və yenə bugün qonağımız olacaq. Bəli. Çox böyük müraciət oldu bizə ötən dəfə elan eləyəndən sonra və studiyada olandan sonra çox böyük müraciət var idi. Bəli. Çox insan müraciət elədi və sonsuzluq problemi yaşayan, illərdir övlad həsrəti ilə çırpınan, həkim gəzən və ölkə gəzən, şəhər gəzən insanlar müraciət elədilər və biz qərarı gəldik ki, Arsen həkimdən məhz bu gündə yaşamaq gözəldir, biz bəzi məsələləri aydınlaşdıraq. Murad, bir nüansı da qeyd edək, çünki keçən dəfə efirimizə zəng eləyən insanlar arasında təkcə problemlər deyil, doktorun pasiyenti olub xoşbəxt nəticəni görən insanlar da var idi və onlar çoxlu sayda idi. Hətta bir-birindən xəbərsiz bir ailənin bir neçə üzvü studiyamıza zəng vurmuşdu, yəni bu dərəcədə təsadüf ola bilməzdi. Çoxlu sayda təşəkkür eləyən insanlar və doktorun sayəsində övlad yiyəsi olduğunu deyən insanlar var idi. Gəncədən zənglərimiz çox idi, digər Azərbaycanın bölgələrindən zənglərimiz çox idi. Hətta doktor özü də bizə demişdi ki, mən bu nəticəni gözləyirdim, çünki Azərbaycandan kifayət sayda pasiyentlərim var. Yəni, bu problemi Azərbaycanda yaşayanlar çoxdur. Uzun sözün qısası. Və bu problemlə bağlı sualı olanlar çoxdur. Bu problemin köklü mənşəyini bilmək istəyənlər çoxdur. Bu problemin həllini bilmək istəyənlər çoxdur. Vaxt itirmədən qonağımızı studiyaya dəvət edirik. Bir tanış olun və studiyada olacaq Arsen Gvinetadze də, bizim Sabir də. Ginekoloq, reproduktoloq, professor, laparoskopik cərrahiyyə üzrə mütəxəssis Arsen Gvinetadze. Tiflis Dövlət Tibb Universitetini bitirib. MDB ölkələrində təşkil olunan təlimlərdə fəal iştirak edib. Gürcüstan Səhiyyə Nazirliyində reproduktologiya üzrə ekspertdir. 18 elmi işin müəllifidir. Gürcüstanda hamiləlik pozulmalarının qarşısını almaq üçün fəaliyyət göstərən cəmiyyətin təsisçisi və rəhbəridir. Həmçinin Zurab Sabahtaraşvili adına reproduktiv klinikanın təsisçisidir. Sonsuzluğu da müalicə edən professor minlərlə ailəyə övlad sevinci bəxş edib. Boş vaxtlarında yaradıcılıqla da məşğul olur. Xoş gəldiniz. Hər vaxtınız xeyir olsun. Hoş gəldik. Biz əslində efirdən əvvəl görüşmüşdük, belə formal olaraq indi yenə deyirəm, xoş gəldiniz. Efirəm, bu prosesi var. Arsen Gvinetadze, əslində, məsələn, həkim deyiləndə bir klasik həkim obrazı var ki, o obrazdan əslində belə xarici görünüşçə uzaqdır. Çox sağ olun. Çox sağ olun. Siz sağ olun, doktor. Şükür. Əla stiliniz var. Вы шикарно выглядите, доктор. Спасибо. Вы тоже, как всегда, и вообще вся ваша студия, и здесь люди молодые из медицинского колледжа, насколько я знаю. Это очень важно, чтобы они знали, как дальше они должны быть выглядеть. Хош гелдиңиз сиз, һәр вакытыгыз хәйр. Сабир мәллим. Хош гелдиңиз. Рогор хат. Әмәлли башы гүрҗи диленә өйрәнер Сабир. Сабир Сафарашвили. Sabir Sofraşvili, süper. Yaşan yanlı. Problemlə danışacağıq, bir problemlə, çox önəmli bir problemlə deyib gülürük, amma bu məsələni Arsen həkim əslində xəstəlik adlandırmır. Və xəstəlik adlandıraraq insanların hadisəyə 1-0 yeni başlamasının tərəfdarı deyil. Bu problemi biz çalışacağıq, aradan qaldıraq. Bunun üçün
bu problemi tanımaq lazımdır. Bunun səbəblərini bilmək lazımdır. Bunun əlamətlərini bilmək lazımdır. Bunu gətirib çıxaran faktorları bilmək lazımdır. Öz əlimizdən nə edirik? Həm də Murad, biz sonsuzluq deyəndə elə düşünürük ki, hə bunun üçün 10 il lazımdır, 14 il lazımdır. Amma bu gün çox gənc ailələr də bu problemi yaşayırlar. Demək olar ki, belə deyək, normal formada övladı olan ailələr artıq barmaqla sayılır. Təəssüflər olsun ki, yəni mütləq hər kəs müalicə olunmalıdır. Bu gün sanki belə bir şüar yaranıb ki, hə mütləq müalicə olunmalıyıq, sonra bizim övladımız olacaq. Yəni ya qadın tərəfdən, ya kişi tərəfdən mütləq bir problem ortaya çıxır. Təəssüf belədir. Belə bir seçim aparsaq, bir belə deyək də vaxt gözümüzün qarşısına gətirsək. Ailə qurandan sonra insanlar belə deyək bir ər-arvad olandan sonra nə qədər müddətdən sonra hansı siqnallar bizə sonsuzluqdan xəbər verə bilər? Burada suallarınız varsa zəng vurub soruşa bilərsiniz. Qaynar xəttimizə dün var. 012-585-3515 canlı yayımın telefonudur. Buyurun, zəng vurun. Arsın Gülentadze professora suallarınızı verin və cavablandırsın. Çox xoşdur, deyəsən. Думаю, могу. Во-первых, я должен встать, так как они стоят, и если вести здоровый образ жизни, надо вместе с вами стоять. Окей. Айле, семья, да? Айле. Айле. Когда молодые люди женятся, создают, они пара, и семья после того, как у них рождается ребенок, уже другое гнездо. Правильно? Əvvəlcə belə deyək ki, əgər cütlüklər, belə deyək, ailə həyatı yox, evlənirlərsə, bunlar cütlük sayılır. Amma artıq onların övladı olduqdan sonra, yəni körpələr dünyaya gəldikdən sonra onlar ailə sayılır. Bir yuva qururlar artıq. Bəli. Обычно считается, что минимум год они должны жить вместе. И если после одного года беременность не наступает, потом говорить о проблеме, что то, что называется бесплодие. Və ailə qurduqdan sonra təxminən bir il müddətində əgər onların dünyaya körpəsi gəlmirsə, bundan sonra biz artıq düşünə bilərik ki, yəni sonsuzluq var və yaxud da ki, hansısa başqa problemlər meydana gəlir. Deməli, bir il bir standartdır. Значит, скажем, что один год – это есть один стандарт. Супер. Это очень важно. Я хочу обратиться к людям, которые вас слушают, и их очень много, потому ко мне приезжают, говорят, по всей сети, даже из Грузии, в Марнеуле, в Ганджи вас слушают. И я хочу сказать, что в этом деле надо, чтобы люди друг с другом познакомились хорошо. И минимум год, чтобы не спешили к этому. Həkim buradan yəni, baxanlara demək istəyir ki, yəni ki, tələsmək lazım deyil. Əvvəlcə cütlük deyə bir-birini tanımalıdır və bilməlidir ki, onlar bu proses üçün hazırdırlar, yoxsa yox və artıq ondan sonra yerdə qalan, belə deyək də, övlad sahibi ola bilərlər və yaxud da ki, problemlərin çözülməsini məhz həmin vaxtdan sonra. Təəssüflər olsun ki, bir çox yerlərdə tanımaq tendensiyası başqa cürdür. Yəni, insanlar tanımaq istəmir bir-birini. Vəmədə znakomsa, u nas, možno skasək, što nətud, to isə u nas mentalitet. Я понимаю, но все меняется, и ваши люди, и наши люди, и мир меняется. Я хочу сказать родителям этих молодых, молодоженных, скажем так, что вот они не переживали, то, что если в течение одного года нет беременности, только после этого, чтобы они начали думать, они через месяц или через два, это ухудшает качество жизни. Belə deyək ki, cütlüklərin valideynlərinə gəldikdə, yəni doktor səslənir ki, misal üçün, bir və yaxud da ki, iki ay sonra əgər övlad olmursa, bu problem deyil. Ən azı bir il müddətində gözləmək lazımdır ki, yəni bilinsin ki, yəni bunun problemi nədir və evladları olmur, həqiqətən mi, yoxsa olur. Yəni ki, bunun üçün vaxt lazımdır. Həyat keyfiyyətini tez aşağı qalmasın bu. Belə deyək ki, əslində, valideynlər və qohum-qardaş burada tələsməsin cütlüklərdən öncə. Бәлім. Там доғыру. То есть не надо спешить. Гәнчәрі қоша дұшылғасын. Надо ждать, потому что надо понимать их. Абсолютно верно. Надо спешить медленно. Аха. Чо асса-асса тәләсмек лазымдыр. Что это значит? Бу не деməкдір? Прошел год. Нет беременности. И что потом может сделать пара или доктор? Деяки, бір ил кечді. Вә...
həkim və yaxud da ki, cüpük nə edə bilər? Əgər övladları yoxdursa, bəli. Когда оба, и женщина, и мужчина, приходят к нам, к врачу, специалисту, мы должны посмотреть и одного, и мужчину, и женщину. Və əgər cütlük həkim yana gəlirsə, onlar birinci növbədə hər ikisini müayinə edirlər və hər ikisi ilə maraqlandırlar, cütlüyün hər ikisi ilə. Kim o? Nəyə görə? Niyə? Sual yarana bilər ki, yaxşı, əgər biz birinə şübhələnirsə, niyə ikimiz gedək? Təəssüflər olsun ki, kişilər bəzən fikirləşirlər ki, mənim qadın həkimin yanında nə işim var? Qadın da elə fikirləşir, kişi həkimin yanına niyə gedirəm? Yəni, o tərəflər bunu fikirləşirlər, bəzən cütlük də belə qərar qəbul edir ki, birini aparsınlar. Statistika takaya. Если 100 par приходит к врачу по поводу бесплодия. Статистика belədir ki, əgər həkimin yanına 100 cütlük gəlir, müraciət edirsə, 40% проблема мужчины. 40% problem kişidədir. 40% проблема женщины. 40% qadındadır problemin. И 20% у обеих. Və 20% hər ikisində. Problem var. И если мы хотим достичь результата и будем только мужчину или только женщину осматривать, у нас не получится правильный путь к семье. Və əgər biz onları belə ikisini bir yerdə yox, ayrı-ayrı müayinə eləsək və bir-birindən xəbərsiz şəkildə, bu zaman biz ailə haqda danışa bilmərik. Çünki bunun üçün hər ikisinin bir yerdə olması önəmlidir. Yəni burada bir daha qeyd edirik, bu problemi yaşayan insanlar üçün. Deməli, əgər bu problem varsa, əgər bir il ərzində siz, belə deyək də, uşaq gözləmirsinizsə, ailədə belə bir şey yoxdursa, hər iki tərəf, yəni, əslində, hər iki tərəf demək baxmayan ailə. Müraciət eləməlidir, cütlük müraciət eləməlidir. Müraciət eləməlidir həkimə. 40% kişilərdə, 40% qadınlarda bunun səbəbi ola bilər və 20% qalan 20% hər iki tərəfdən asılı səbəblər ola bilər. Və bu müayinəyə, belə deyək, müxtəlif cəlb olunmalıdır ki, bu əsas kök, əsas səbəb, əsas faktor üzə çıxsın. Ondan sonra bilinsin ki, bunun səbəbi nədir? Məsələn, bu prizmasından dayanaşaq. Doktorumuz hətta vurulur ki, biz deyir, əgər xanıma individual ya da kişi individual yanaşsaq, ailədən danışa bilmərik. Deməli ki, bizim bir çox ailələrimizi ümumiyyətlə ailə demək olmaz, çünki onlar bir-birindən həqiqətən böyük sirləri saxlayırlar. Və hətta bu aksiyalarımızda biz bunu şahidə oluruq. Reklama çıxacaq indi. Reklamdan sonra suallarınızı öyrəşdirəcəyik. Doktor da buradadır. Sonsuzluq zamanı kim müalicə olunmalıdır? Kişi yoxsa qadın? Sonsuzluq əmələ gətirən amillər hansılardır? Bir çox cütlükləri bu sualına rahat edir. Ailə qurulduqdan neçə müddət sonra həkimə müraciət etmək lazımdır? Və studiyada Arsın Gidintadzə, qonağımız professor. Studiyada suallarımızı cavablandırır. Mövzuya yavaş-yavaş giriş eləmişik. Yavaş-yavaş bu mövzunun əsas belədiyyədə elementlərini qeyd eləməyə başlamışıq. Bugün mövzumuz sonsuzluqdur. Onu yaradan səbəblərdir. Biz anons edirik ki, studiyada qonağımız olacaq. Geçən həftələrdə qonağımız olmuşdur və çox müraciət var idi. Və bugün artıq özünü dəvət elədi studiyada da professor və... Müraciət də təşəkkür var idi. Deməli, sonsuzluğun 40% kişilərdə, 40% qadınlarda qalan 20% cütlükdə hər ikisindən qaynaqlanan səbəblərdən dolayı ola bilir. Və indi bunun səbəblərindən danışacaq biz. Kökündə nə yatır? Nədən olur? Kim həyatında olan nədənsə şübhələnib, ümumiyyətlə, ailə qurmasına əvvəl yalnız müraciət edə bilər. Başlı bola. Okey, xərşə. Okey, vəpros qəkoy? Aha, priçinə, biz pozisiyonu skaçım. Первое, я хочу обязательно сказать, что является моей целью, когда я здесь. Дать вам, молодым будущим докторам или медицинским работникам и людям в семьях информацию, что на самом деле правда. То есть не мои мысли, не то, что я за 28 лет учил, нет. То, что есть во всем мире и что эксперты говорят. Это раз. И второе, чтобы
После того, как мы сегодня закончим эту передачу, Сона и Мурат должны знать, когда и должны консультировать молодых людей, когда им обращаться к врачу. Ага. Demeli, bugün benim burada olmağımda esas məqsəd ondan ibarətdir ki, mən bizə baxan və belə problemlərdən əziyyət çəkən insanlara belə deyək, məlumat verim və belə deyək də və dünyada o həmin proseslər necə gedirsə mən sizə onu izah edeyim. Yerdə qaldı ki, Murad və Sonanın boynuna da o düşür ki, onlar artıq televiziya vasitəsilə hər kəsi maarifləndirsinlər ki, tələsmək olmaz və yaxud da ki, ümumiyyətlə həkimin yanına haçan getmək lazımdır. Yəni ki, bu suallara cavab tapsınlar. Окей. Сейчас давайте поговорим, какие могут быть причины у мужчины и у женщины. İndi isə gəlin kişi və qadınlarda sonsuzluğun səbəblərindən danışaq. Yəni ki, hansı səbəblər ola bilər? Diqqət, hər kəs bu səbəbləri özündə görürsə, diqqətli olsun. Bu əlamətləri sadalayacağıq. Özünə görənlər diqqətli olsun. Hə, səbəblər. Мы можем приступить к причинам. Окей. Так как организм женщины гораздо важнее для беременности и вынашивания ребенка, мы начнем с женщины. Nəzər alsaq ki, hamiləlik zamanı, belə deyək də, yük qadın orqanizminə düşür, elə başlayırıq xanımlardan. Как я в прошлый раз уже говорил, вот здесь у нас матка, здесь у нас трубы и яичник. Keçən dəfə də biz dediyimiz kimi, yəni, o deməli uşaqlıq, bolları və yumurtalıqlar. Соответственно, когда не наступает беременность, из этих трех частей, компонентов, один из них не может или два из них не работают хорошо. То есть, если в яичниках не вырабатывается яйцеклетка, тогда йох. Беременность. Bir dəfə deyək. Aha. Və əgər, misal üçün, deyək ki, belə deyək, orqanda hər hansı bir yumurtalıqlarda deyək ki, hər hansı bir funksiya işləmirsə, bu deməkdir ki, hamiləlik olmayacaq. Yəni ki, burada bir neçə səbəb ola bilər. Bu birsiz nəyə bənziyir? Təsəvvür edin ki, siz hansısa bir kənddə yaşayırsınız, məhliyə arxından su gəlməsini gözləyirsiniz, amma o baş tərəfdən çayın qabağı nəyəsə kəsib. Deməli, gəlməyəcək. Siz buradan aşına qədər siz təmizləyin, nə qədər siz onu açın, nə qədər siz onu təmiz saxlayın, nə eləyin, oradan bağlıdırsa və salam gəlməyəcək. Bu da eyni məsələdir, oxşar məsələdir. Я думаю, это хороший пример, сал. Буду применять в моей коллективе. Когда здесь не вырабатывается яйцеклетка, когда вот это ручье закрыто, это называется, вызывается гормональными изменениями в организме женщины, гормоны, и называется эндокринная проблема. Və əgər yumurtalıqda mayalanma belə deyək də baş vermirsə, bu artıq qadında endokrin problemlərinin olmasından hormonal problemlərdən, hormonal problemlərdən dolayı olur. Как это могут узнать сами люди? Бәс insanlar bunu özləri necə bilə bilərlər? Necə hiss edə bilərlər? Necə bilə bilərlər? Когда айбаши менструация идёт не вовремя, она или идёт замедленно и замедливается или задержка, это значит, что что-то там не в порядке. Və misal üçün deyək ki, aybaşı prosesi zamanı əgər o belə deyək uzanırsa və yaxud da ki, çox hər hansı problemlərlə özünü biruzə verirsə, bu artıq onun göstəricisidir ki, bu onun əlamətidir. Burada bir problem var hardasa. Bəli. Если часы не работают правильно, мы это смотрим на циферблате, да? А женщина может знать, если aybaşı не идёт в своё время, значит, какая-то проблема может быть. Saatlarının əsas olmağını biz oradakı belə deyək, oxlardan görə bilərik, amma qaldı ki, məsəl üçün qadının özünün həmin problemləri nədir olub olmadığını bilmək, bu məhz aybaşı dövründə onu hiss edə bilər. Əgər bir ritm pozğunluğu ya da vaxt pozğunluğu falan varsa, bu artıq bir əlamətdir sizin üçün, əziz xanımlar. Okay. И это лечение вот этой проблемы в большинстве случаев можно урегулировать лекарствами, гормональными средствами и так далее. Ve bu zaman dermanlar, но не всегда. Dermanlar vasitəsilə bir çox hallarda bunu yoluna qoymaq olar, amma yəni ki bütün hallarda deyil. Но об этом про лечение мы говорим в следующем блоке. Сейчас причины. Ve biz bu haqda birazdan danışacağıq. Hazırda biz tamamilə başqa yəni səbəblərdən danışırıq.
Окей. Первый мы уже обсудили. Первый мы artık сейчас второй. Второй путь. İkinci etapa. Это трубы. Bu uşaqlıq borularıdır. Когда сперматозоиды должны встретиться с яйцеклеткой, и потом вот этот оплодотворенная яйцеклетка, эмбрион должен уже перейти в матку. Aha, сперматозоид, belə deyək ki, yumurtalıqda olan maylandıqdan sonra o uşaqlığa düşməlidir. Yəni ki, o da təbii ki, uşaqlıq borusu vasitəsilə keçir. Bir yoldur. Sanki orada problem olarsa nə olar? Если, то есть, если вот я еду с Гурджистана в Шеки и нет дороги, вот там была заработана дорога, и мы обходным путем пошли, да? Если я не могу доехать сюда, наша встреча не состоится. То есть, если здесь есть непроходимость, тогда это уже вызывает проблемы. Və əgər orada keçilməzlik varsa, tıxanıqlıq və yaxud da ki, digər manierlər varsa, əngəl varsa, bu zaman mayalanma baş tutmur. Yəni, o... Bir mexaniki problemdir bu. Mexaniki problem, sağ ol. Какими путями можно это уточнить? Bunu hansı yollarla bilmək olar? Hansı əlamətlərdən? Hardan bilmək olar, necə bilmək olar? Diqqət. Для этого существует рентген. Bunun üçün rentgen mövcuddur. УЗИ. Ultrasəs müayinəsi. И лапароскопический метод. Лапароскопик метод. Который считается, вот эта лапароскопия считается золотым стандартом. Но мы к этому еще вернемся. Ансындаки лапароскопик усул, кызыл стандарт сайлы. Енді бұрда маралы бір мәселе бар да. Бұ артық сонсызлық проблемейнен үздешенден сора апарылан müayinənin nəticəsidir. Müayinədir. Yaxşı, bunun da bir əlaməti var mı? Sağ ol, Gəl. То если у нас есть после года бесплодие, и доктору приходит пара, женщина и мужчина, доктор, аким должен проверить. Həkim onu müayinə etməlidir. Əvvəlcə yumurtalıqları, truba, daha sonra uşaqlıq borularını və ən sonra matka. Uşaqlığını. İndi burada olan problemi hansı əlamətlə, ayrı əlamətlə, başqa əlamətlə hiss eləmək mümkündürmü? Burada olan problemi. Borların problemi. Если у женщины было воспалительные процессы, хламидии, другие инфекции, 60% случаев они закрывают механически трубы. Əgər qadında hər hansısa bir belə soyuqlama və infeksion xəstəliklər, iltihabi xəstəliklər olarsa, bu zaman boru tıxanıqlığı 60% ehtimal var ki, burada olsun, amma həmişə yox. Problemi var. Okay. И ещё, если было какие-то операции, сделанные по поводу кисты, по поводу аппендицита, по поводу других вещей, может быть, развились спайки и механически закрылись трубы. Аппендицит. Аппендицит может быть, не всегда. Digər əməliyyatlar zamanı, yəni qadın keçiribsə, bu da səbəb ola bilər ki, uşaqlıq belə deyək, yolu yolunda tıxanıqlıqlar olsun. Borularda, borularda, bəli. И ещё очень важно. Есть молодые женщины, у которых один раз был ребенок, сделан кесарево сечение, ребенок живой, они хотят второго ребенка, но беременность ёх. Бәзен әлі де олур ке, кесария yolуынан, дейек ке, ханымнан ұшак ilk hamiləlik sona çatır və ikinci dəfə hamilə qalmaq istədikdə, yəni alınmır. И в таких случаях, может быть, после вот операции развились спайки и трубы закрылись. Və bu zamanda ola bilər ki, hətta uşaqlıq borularında problemlər yaransın ki, bu da əsas səbəbdir ki, uşaq olmur yenidən. Yəni, bağlana bilər. Okey. Значит, еще раз. Яичник уже сказали. Yumurtalıqlar haqda danışdı. Труба сказали. Uşaqlıq boruları haqda danışdı. Оставлюсь третий. İndi üçüncüsü qaldı Matka. Və o da uşaqlıqdır. Все хорошо. Труба яхши, yumurtalıqlar və uşaqlıq borusu qaydasındadır. Onlar orada görüşdülər. Yəni, spermatozoid mayalandı və o artıq uşaqlıq yoluna, belə deyək, uşaqlığa çatmağa çatanda. И сейчас матка должна быть готова, чтобы внедрить к себе вот это оплодотворенное. Və bu zaman artıq uşaqlıq hazırlaşır ki, həmən o, belə deyək ki, mayanı hüceyrəni üzərində saxlasın. Как я сказал, вот я по дороге вижу, что очень
огороды подготовленные, почва хорошо подготовлена, вот люди стараются. Да, отлично, вот да. И вот как раз вот это, посмотрите. Aha, biz hazırda ekranda yani gördüğünüz görüntüdür ki artık hücre uşaklığın içerisindedir. Если, если не вот, вот яйцеклетка, вот она оплодотворённая, и она сейчас внедряется. Да, o hazırda uşaklığın içerisine. Вот это сперматозоиды, видите, да? Bunlar da spermatozoidlerdir. Сейчас одна из них проходит. Onlardan biri hazırda içeriye daxil olur. Потом уже оплодотворено. Artık mayalandı, belə deyək. Другие уже не могут зайти. Только один может. Və artıq digərləri həmən o mayanın içərisinə belə deyək ki, daxil ola bilmir. Yalnız biri. Начала уже развиваться, и сейчас она уже прикрепляется в матке. Və hazırda o artıq uşaqlığa doğru gedir və orada özünə. Burada. Aha. Aha. Və artıq ora düşür və artıq başlayır proses böyüməyə başlayır. И вот сюда уже пошёл ребёнок. Və artıq burdan da uşaq dünyaya gəlir. İzi oğlu. Qız və yaxud da ki oğlan. И если, если вот, вот она развивается. Və o artıq inkişaf edir. Если вот эта матка эндометрии не подготовлена для внедрения, тогда процесс уже не происходит. Və əgər uşaqlıq bu proses üçün hazır deyilsə, bu da, bu zamanda, yəni ki, övlad dünyaya, yəni ki, körpə dünyaya İndi, gəlmir. Moral bir məsələ var. Proses yarımçıq qalır. Uşaqlıq niyə hazır olmaya bilər? A как, чем это может быть связано, доктор? Супер. Это, во-первых, как мы можем это узнать? Biz bunu necə bilə bilərik? Когда на ультрасонографию мы смотрим, и толщина эндометрия ниже 7 мм, мы говорим, что там нехорошая почва для прикрепления. Ага, və ультрасес müayinəsi zamanı, əgər orada 7 mm-dən böyük göstəricidirsə, biz artıq yəni pasiyentə bildiririk ki, orada qənaətbəxş mühit yoxdur ki, siz sizin körpəniz dünyaya gəlsin, mayalana bilmir yəni. Yəni yaxşı torpaq olmalıdır ki, yaxşı toxum cücərsin. Bəli. İyi. Alqışlayaq. Sonan alqışlayaq. Doktor elə deyirdi. Mən niyə alqışlayıram? Doktorun dediyini tərcümə edirəm. Хорошая почва, чтобы там вырасти растение. Супер. Да. И если причину мы видим в этом, это вызвано опять-таки гормонами. Ага. Və əgər orada da hər hansı yumurtalıqda da hər hansı problemlər varsa, bu hormonlarla bağlıdır birbaşa olaraq. Hormon. Burada olan problemdir. Burada hormon. Burada hormon, burada hormon. Aha, yumurtalıqda və uşaqlıqdakı olan problemlər sırf olaraq hormonal problemlərlə bağlıdır. Hormonal problem. И здесь тоже как-то, но главное, вот они прямо работают на это. Uşaqlıq borusu bəzən, amma əsasən yumurtalıq və uşaqlıqda olan problemlər hormonal problemlərlə əlaqəlidir. İndi maraqlı bir məsələ var. Deməli, qadın sonsuzluğunu gətirib çıxaran 3 orqanın, əslində bir sistemdə amma 3 fərqli hissələri var da, ya da 3 ayrı orqan kimi təsəvvür eləmək olar. Yəni bunların problemlərindən danışdıq. Мы поговорили о вот этих проблемах вот трёх этапов. Да. İndi çox maraqlı bir məsələ var. Ola bilərmi ki, bunların hamısında hər şey ideal formada olsun? Bu işləyir, bu işləyir, bu işləyir. Супер. Вот, сонна говорила, что хорошо почва приняла семена, да? А семена вот они там у мужчины, да? Və sonra bir misal gətirdi ki, yəni ki torpağa, yəni əlverişli torpaq olmalıdır ki, orada toxum bitsin və toxuma gəldikdə isə artıq həmin dediyimiz o toxum məhz kişidədir. Bu artıq, deyək ki, bunlarda hamısında tərtəmiz heç bir problem yoxdur. Yəni, bir dəfəli deyə bilərik ki, qadın problem yoxdur. İdeal. Qazaşlı jənşin, niyətə nikakik problem. İdeal, yox. İdeal nə? Problem yox. Qadından dolayı artıq sonsuzluq ola bilməz. То есть у женщин по поводу этого не может быть бесплодия. Если все хорошо, весело. Может, тогда причина находится в мужской. Bu zaman artık biz deyə bilərik ki, bunun səbəbi məhz artıq kişi tərəfdədir. Там вы показываете, как сперматозоиды подходят к яйцеклетке. Biz ekranda göstəririk ki, yəni spermatozoidlər necə belə deyək, yumurta, bəli. Чтобы вы знали,
из 40 миллионов сперматозоидов только один оплодотворяет. Он 40 миллион сперматозоидов, ancak biri mayalanır. Ona medal vermeye lazım, bir tane. Это надо медаль, это марафон. Это марафон, это жизненный марафон, вот видите. Бу артык марафонду, бир марафонду. Реклама чыга. Мы сейчас на рекламную паузу перейдем. Реклама сұрауларыңыз бар. Олар верәжейік, доктора. Сұрауларыңыз бар, іштәжейік. Кыса реклам пастасы. Bu arada da telefon nömrəmizi xatırladaq. 012-585-3515. Baynar xəttimiz də aktivdir. Yenə də orada suallarınızı ünvanlaya bilərsiniz, müraciətlərinizi ünvanlaya bilərsiniz, eşidə bilərik. Sonsuzluqdan və onu yaradan səbəblərdən danışırıq. Bu səbəbləri bilməliyik ki, sonsuzluqla belə deyək, baş çıxara bilək. Hər iki tərəfdə problemi axtarmaq lazımdır, deyir doktorumuz. Çox qısa fasilədən sonra devam edirik. Səbəb sonsuzluqda deyil. Bəs hamiləlik niyə baş tutmur? Hansı xarici faktorların təsiri qadında sonsuzluq yaradar? Ürək bulanma, qusma və ağız quruluğu ilə müşahidə oluna bilən hansı ginekoloji problem səhhətiniz üçün təhlükəlidir? Qadınlar diqqətli olmalıdırlar. Gürcüstanda yerləşən Zurab Sabah Taraşı ilə adınan Reproduktiv Klinika körpə həsrətinizə son qoyacaq. Klinikanın həm müasir texnologiya ilə təmin edilmiş diagnostika, cərrahiyyə şöbələri, peşəkar həkim heyəti xidmətinizdədir. Minlərlə ailənin dərdinə əlac tapan məşhur həkim Arsen Givinetadze bu dəfə sizin sağlamlığınız üçün çalışacaq. Ünvan Gürcüstan, Tiflis şəhəri, Lyubliana küçəsi, 2/6. Reklamlardan öncə Murad belə bir sual ünvanladı doktorumuza ki, əgər qadın orqanizmi ilə bağlı hər şey qaydasındadırsa, biz problemi harada axtarırıq? Doktorumuz artıq bu anda belə deyə qarşı tərəfdə problemin axtarmalı olduğumuzu söylədi və keçirik kişi orqanizminə. Əgər orada hansı problemlər varsa və onları necə bilməliyik, müalicəsi necə olmalıdır, bax bu barədə indi danışacaq. Yaxın gəl, Sabir. Очень важно. Очень важно, чтобы мы знали, какие могут быть причины, которые не дают хорошие семена. То есть сперма не вырабатывается. Əvvəlcə biz bilməliyik ki, nəyə görə, yəni kişidə sperma belə deyək ki, normal vəziyyətdə deyil. Yəni birinci bunun səbəbini aydınlaşdırmalıyıq. Это очень важно. Вот как говорил Мурат, опять-таки мы можем две варианты рассмотреть. Biz burada da iki variantdan danışa bilərik. Birincisi, burada, когда здесь не вырабатывается, в яичках не вырабатывается сперма. Birincisi, yumurtalıqlarda əgər sperma işləmirsə. И это может быть вызвано центральной нервной системой, опять-таки гормонами. Və bu da yenə hormonlarla bağlıdır və mərkəzi sinir sisteminin düzgün fəaliyyəti göstərməməsi ilə əlaqəlidir. Это могут быть разные причины. Burada digər səbəblər də ola bilər. Но я сейчас хочу остановиться из двух из них. Mən sadəcə onlardan ikisinin üzərində dayanmaq istəyirəm. Первое. Когда мальчик Оли родился, и когда он родился, у него оба яичка не спущены в мешок. Не спущены? То есть они остаются вверх, и после этого делается операция, чтобы их пустить. Это надо сделать быстро, а не надо ждать многие года. Криптархизм. Burada valideynlər diqqətli olsunlar. Oğlan uşağı olanlar, oğlu olanlar. Bəli. Uşaqlarda, oğlan uşaqlarında bu problem görülür. Əsas səbəblərdən birisidir. Oğlan uşaqlarında xəyalların öz kisəsində enməməsi, bədənin daxilində qalması, bədənin daxilində yüksək temperaturda qalması və enməməsi. Nəzərə alınır ki, onlar üçün ideal bir mühit var, temperatur var, o da səyrin temperaturdur. Bəli. Və cərrahın daxilə ilə Murad Qaşimov. Криптархизм проблемиdir. Bu, biz dəfələrlə danışmışıq bu barədə efirdə. Криптархизм очень важно. И это все матери сами могут определить. Посмотреть у ребенка, если это не спущено, сразу к врачу. Аналар diqqətli olmalıdırlar. Diqqətli ola bilər və özləri bunu hiss edə bilərlər ki, hər şey qaydasında da yoxsa... Və hətta müayinə etməlidirlər. Çünki bilavasitə uşaqla münasibətdə analar olduğu üçün daha diqqətli olmalıdırlar. Чем поздно будет это сделано, чем
нехорошо для ребенка, для бесплодия и для здоровья. Bu ne kadar tez olunarsa, əməliyyat, yəni ki, ondan xəbərdar olsalar, bu o kadar yaxşıdır həm sağlamlıq baxımından, həm də uşağın gələcəyi baxımından. Bəli, nəsil artırma qabiliyyəti. Bəli. И второй вариант. Когда здесь все хорошо. Бәлкінші вариант, тәсәвер ки, юмурталықта һәр шей қайдасындадыр. И выходящие отсюда сперматозоиды, как ручье, где-то механически перекрыты. Вә һәмен о, белә дияк ки, сперматозоид юмурталықтан юмурталық борулары ілән белә дияк ки, гедендә, орда һәр анса бер мания ілә токушур вә ифраз олына билмир. И не могут выйти наружу. И фраза «Олна билмир». Яғни ки, проблемлерден бірі де бу ола білер. Мәселен, ұшақ генетме дәуіріне чатана кедер, бу проблеми ханса әламетіне хисселеме олар мы? Аналар диккетсіз олсалар. Яда ұшақ өзі. Бізе инди бахан ұшақлар да ола білер, генетмелер да ола білер. Это очень важный вопрос. Бу чок önemli суалды. Почему? Нея гёре? Когда ребенок уже стал взрослым мальчиком, 17, 15, 16 лет, и если какие-то функции ненормальные, надо, чтобы посмотрел врач до того, пока это станет проблемой в семье. Belə deyək, artıq yeniyyətməlik dövründə, 15, 16, 17 yaşda. Hətta 14-dən başlayır. Bəli, belə deyək. O, həkimə daha tez müraciət eləməlidir ki, daha sonra sonsuzluq problemi ilə heç, yəni ki, ailə qurduqdan sonra peşmançılıq hissi olmasın və o artıq hər şeyi bilsin ki, bunda hansı problemlər var. Amma burada bir məsələ vardır. Burada çox bizim coğrafiya ilə bağlı bir problem vardır. Yəni, burada bir mentalitet problemi var. Burada bir çox önəmli faktor var ki, həmin dövrdə, həmin yaş ərəfəsində uşaq valideyindən, ailəsindən bir balaca uzaqlaşır və öz problemlərinə, ailəsinə heç kimə də demək istəmir, onlardan saxlamağa çalışır, bunu bildirə bilmir, ya da ki, ümumiyyətlə, bunun problem olduğunu anlamır. İndi o yaşda bizi izləyənlər varsa, biz bunu mütəqqid edirik. Bax, bizə baxırsınızsa, diqqətlə qulaq asın. Əgər 14, 15, 16 yaşında bu dediyiniz prosesin olmadığını hiss eləsəz, görsəz, bu artıq bir siqnaldır. Valideyninizlə aranızda bir pərdə var və ona müraciət eləmək istəmirsinizsə, özünüzə bir yaxın bab kiminsə taparaq onunla müraciət eləyə bilərsiniz. Çox önəmli bir şeydir, əziz, yeniyetmələr. Gürcüstanda yerləşən Zurab Sabah Taraşı ilə adınan Reproduktiv Klinika körpə həsrətinizə son qoyacaq. Klinikanın ən müasir texnologiya ilə təmin edilmiş diagnostika, cərrahiyyə şöbələri, peşəkar həkim heyəti xidmətinizdədir. Minlərlə ailənin dərdinə laş tapan məşhur həkim Arsen Givinetadze bu dəfə sizin sağlamlığınız üçün çalışacaq. Ünvan Gürcüstan, Tiflis şəhəri, Lyubliana küçəsi, Kidrop 6. Yeniyetmelerden bağlı. 14, 15, 16 yaşından sonra yani yeniyetmelik. Genç olanlar. Ha, olanlar. Как они могут? Сказали, что надо обратиться к доктору до того, как. Да. Сейчас я скажу одну вещь, которую, когда я сам был подростком или после молодым, и тогда я не был врачом, был школьником, потом студентом, все люди, наверное, в мыслях и женщины, и мужчины, пока они не имеют ребенка, для себя думают, а будет ли у меня или не будет. Все об этом всегда, когда-либо думают. Хаким hazırda yani özündən bir misal gətirir. Yəni, istər qadınlarda, istərsə də kişilərdə, yəqin ki, yəni, ailə həyatı qurmazdan öncə belə onda bir fikir yaranır ki, mənim övladım olacaq ya olmayacaq. Heç olmasa bir dəfə də olsa bu barədə düşünür. Bəli. И для этого и есть родители, что когда у молодой девочки начинаются уже созревание и начинаются менструации, если этого нет, провести к врачу, потому могут быть разные патологии. Мы об этом говорим, будем говорить, когда в матке какая-то проблема врожденная, когда вообще, может быть, нет полноценной матки, маленькая матка и так далее, двуроговая матка и так далее. А со стороны мужчины, со стороны молодого, скажем так, парня, тоже могут быть какие-либо проблемы. Ve bu zaman bizim köməyimizə valideynlər
imdadımıza çatır, belə deyək ki, əgər onlar görürlərsə, onların qızlar, yəni ki, uşaqlarında, yəni hər hansı bir problemlər yaranırsa, bu zamanlar artıq onlar həkim yanına onları göndərəcəklər və beləcə bilmək olar ki, onlarda hansı problemlər var və gələcəkdə bu hansı fəsadlar verə bilər. Дорогой Мура, вы говорите, что вот наши традиции, наш менталитет и так далее. Вот я второй раз езжу и смотрю по дороге, все новые дворы строятся, все новые эти ограждения и так далее. То есть раньше этого не было, сейчас это меняется и улучшается. И менталитет тоже каждым днем растет. Когда 18 лет становится человеку, у него есть паспорт, и он сам может подойти к врачу и какие-либо вопросы задавать. Менталитет суалына гэлдик, дейсе, бун дия билярам ки, мисал чун, хэким артык икинчи дэфэді гэлэр, вэ йолары кечэркэн автомобилле, о дэйшиклэрі гэрэр ки, йэни фасадлар, йэни ки, пиада йолары салынар, вэ хэр шэй абадлашыр. Йэни ки, вақт гэхдийчэ... Тэбі ки, бу өз ерінде, яни, дүния глобаллашыр, бу менталитетлер, чэрчвэлэр, нэлэр, булар атылыр, гэрэлэр, ама йэнэ дэ вар, яни. Вэ 18 яшна чатып сэнэ далан инсан өзі артык доктора гэтмэлэді, дейр доктор. Бурда валидэйни яда кимсэ гэзэмэ ихтэч ёхтур. Здесь вот вы, Сона, Мурат, Сабир, 5 лет тому назад вы так не выступали по телевидению. Сейчас у вас уже по-другому. И люди, потому молодым это нравится, и вы популярны. И вот то, что вы говорите, это для них очень важно, чтобы они счастливую жизнь для себя в дальнейшем обеспечили. Деньги 5 лет уже, мисал сун деньги. Murat və sonra siz tam əminliklə, misal üçün, deyək ki, danışa bilmirdisə və vaxt keçdikcə siz təcrübəni yığırsınızsa, yəni ki, hazırda ekran qarşısında əyləşən tamaşaçılar üçün də, yəni ki, siz o dərəcədə önəmlisiniz ki, siz artıq bilirsiniz nə danışırsınız və belə deyək ki, yəni ki, təcrübə yenə də hər şey dəyişir və hər şey yaşlılığa doğru. Məqsədimiz də odur ki, insanlara nə isə biz çatdıraq. Yəni, əsas məqsəd odur ki, insanlara informasiya verək, bildirək. Yəni, əsas məqsəd odur bu dəqiqə. Günü-gündən daha rahat və daha yaxşı. Doktor, bu məsələdə sahədə olan problemlərdən danışacaq. Aradan qaldırılmasından danışacaq, hamısından danışacaq. Mən istəyirəm ki, hər kəsi, biz bayaqdan danışırıq ki, məhz bugün bizim studiyamızda Zurab Sabah Araşıyanın klinikanın professor var, baş həkimi. Arsin Gülintadze var və istəyirəm ki, o Zurab Sabah Taraşı ilə adının klinikanə sizi bir tanış edək. Görəsiniz ki, necə yerdə, haradır, siz üz tutsanız, hara gedəcəksiniz? Biz gördüyümüzü siz də görün. Ünvanını demək istəyirəm. Tiflisdə, Ljubljana 2-6, birinci mərtəbə və qaynar xət 055-475-55-05-dir. Bura müraciət edə bilərsiniz hal-hazırda. Eyni zamanda Gürcistanda olan nömrələri vurgulamaq istəyirəm. Ölkə kodunu yazmanın 32-222-0065, Gürcistanın kodu 995-dir, Tiflisin Digoni rayonundadır, Zurab Sabah Taraşı ilə adan klinika. İndi bir tanış olaq, bir baxaq, bu problemlər var, danışacaq, çox müzakirəyə ehtiyac var, çox məlumat əldə etməyə ehtiyac var. Körpə həsrəti ilə yaşayanlar, Gürcistanda yerləşən Zurab Sabah Daraşvili adına reproduktiv klinika sizin həsrətinizə qısa zamanda son qoyacaq. Klinikada çalışan peşəkar heyət yüksək xidməti ilə sizə 100%-lik təminat verir ki, bizə müraciət etsəniz, sonsuzluq problemindən qurtulacaqsınız. Baş tutmayan hamiləlik, kişi və qadın sonsuzluğu, düzgün diagnostika, süni mayalanma, endometriozun müayənəsi və müalicəsi də klinikada ən son texnologiyalarla aradan qaldırılır. Klinikamızın xidmətləri bunlarla yekunlaşmır. Laboratoriyamızda in vitro üsulu vasitəsilə süni mayalanma dünya standartlarına cavab verən səviyyədə aparılır. Bizim fərqimiz klinikamızda mövcud olan müasir avadanlıqlarla çalışmağımızdadır. Sonsuzluqdan əziyyət çəkənlər, bizə müraciət etməklə pulunuza və vaxtınıza qənaət edəcəksiniz. Təcrübəli həkimlərin professional işi isə sizi qanə edəcək. Müasir avadanlıqlarla təchiz edilmiş əməliyyat otaqlarında tam ağırsız şəkildə əməliyyatlar gerçəkləşdirilir. Klinikanın təsisçisi professor Arsen Gvinitatsidir. Yüksək ixtisası ginekolog-reproduktolog minlərlə ailəyə övlad sevinci yaşadıb. Sevinc yaşaya biləcək kütlüklərdən birisi siz ola bilərsiniz. Ömrünüzün baharını Zurab Sabah Daraşvili adına reproduktiv klinika ilə yaşayın. Ünvan, Gürcistan, Tiflis şəhəri, Ljubljana küçəsi 2-6. Zurab Sabah Daraşvili adına reproduktiv klinika. Hər evdən körpə səsi gəlsin. Bütün kollektivinizə uğurlar.
Sağ ol. Хочет, спасибо. Я только могу добавить, что аппаратура хорошая, новейшая, которая у нас есть, это одно дело. Другое дело профессионализм, когда ты думаешь, что когда перед тобой сидит пациент, и что бы ни сделал для себя, не сделай этому тоже. Может быть хороший аппарат, но не может быть для того человека, который он это использовал. Это мы часто видим. Да. Янки клиникада олаблярки, яни олаблярки дидикте, янки клиникада энсон технологии яниклер вар, ве бутун энсон технологии, беле дей, аппаратлар васитесиле хэр шей ерни етирилер. Ама ону иштетмее де юсия ихтисаслы хэким лазымды. Ве бизим фергимиз де эле ондадыр ки, бизим клиникамызда фэалят gösteren bütün həkimlər öz işini bilən belə deyək ki, mütəxəssislər. Həkim yox, dostlardır, mütəxəssislər. Bizim doktorov, 8 doktorov medisini və klinika və 2 professor. Aha, bizim klinikada 8 həkim belə deyək, yüksək ixtisaslı həkim və 2 professor fəaliyyət göstərir. И последнее. 220 новых детей после бесплодия в год. То есть в один рабочий день почти один новый ребенок. Ага, ve il ərzində 220 sağlam uşaq belə deyək ki, yəni ki, bizim klinika tərəfindən dünyaya gəlir və bu da belə demək çıxır ki, yəni ki, günə bir uşaq dünyaya gəlir. Hər günə bir uşaqdır demək o. İndi bizim zəngimiz var. Bir eşidək buradan uğurlar. Klinika bütün əməkdaşlarına. Hər vaxtınız xeyir. Alo. Salam, hər vaxtınız xeyir olsun. Salam əleyküm, salamlayıram sizlərdə, həkimlərdə. Təşəkkür edirik. İlk öncə təşəkkürümü bildirirəm, məni etirə bağlayan Sahnaz xanıma da çox sağ ol deyirəm. Samir bəyə çox sağ ol deyirəm, mənə əlaqə yaradıblar elə onlar da, çox sağ olsunlar. Xanım, çox xahiş edirəm, biraz cəhd sualınızı verin. Mən sualım var idi həkimə, mənim yoldaşım, özür istəyirəm, yoldaşım qırıcası var idi, anadan gəlmə qırıcası var idi. Yəni 33 yaşında dedilər ki, bu anadan gəlmə qırıcası 2 yaşında kimi apres eləmək lazım idi. Ancaq biz 33 yaşında apres elədik onu. Yəni ki, biz 33 yaşında apres eləyəndə bildik də, yəni ki, bu 2 yaşında olmalı idi. 33 yaşında apres elədik, bu ondan sonra 1 il sonra müalicəyə başladıq. 1 ildən sonra. Apresdən 1 il keçdikdən sonra müalicəyə başladıq. 1 ilim elə ki, müalicəmiz getdi. Heç bir effekt görmədik. Həkimlər mənim də getirirlər. Neçə dənə aparatdan getmişəm, yəni UZİ-dən aparatdan getmişəm. 3-4 klinik getmişəm aparatdan, yoldaşımla. Yəni, yoldaşımda deyirlər, yoldaşında da problem, səndə bir problem yoxdur. Yəni, məndə heç bir problem yoxdur. Nə yoldaşınızda problem yoxdur, nə sizdə bir problem yoxdur hal-hazırda, eləmi? Bunu mu deyirlər? Hal-hazırda da, indi də yoxdur. Ancaq ki, yüngül var, dedilər, vaxt bilər, o da bir tablet qayna getə bilər. Neçə ildir elə isə, belə deyək, hamiləni yenə başlayıq? 14 ildir. 14 ildir. Bəli, bəli, imkan malizəm davam eləsirdik, gördük. Доктор, Шалнызар, у вас есть вопрос к этому? Для меня все ясно, то, что сказано. Каким еще начальником, да? Сказали, сейчас в данный момент вроде бы все нормально, но без... Азарда, хэ шей гайда сындады, лакин хамляли, янки, ушах, керпе дюняя гельмир. Дилин, биз данышачы, гэле, сөйпәт он үстін гетириді, эле мәселен үстін гетириді, мы можем продолжить. Эрки тарафлар, хэ гайда сындадыса, бу халда бу проблема олабилер мэ, бунун сәбәбі нә олабилер, яхшы, сәбәбі билдерді мэ? Ушалыда ютуб проблем олып, гечәлі. Бақ, бәлі бір проблем яшан айлы, жүттүй, ней нәсін? Отлично. Вот до рекламы сейчас я постараюсь сказать, объяснить, что если и мужа, и у мужа, и у жены вроде бы все нормально, но беременность не наступает. Эр кишиде ве гадында хэр шей гайдасынды ве хамиляли баш тутмурса, тогда по рекомендациям Всемирной организации здравоохранения... Шо, үзрисерим, реклама чыхах. Кыса реклама чыхах. Рекламан сору жалбандыр, олар мы? Рекламалар. Qadın sağlamlığı üçün bunları bilmək vacibdir. Dünyada hər 5 qadından biri ailə quran zaman bu problemlə üzləşir. Qadın nə qədər çox uşaq dünyaya gətirərsə, bir o qədər də sağlam olar. Bu fikrin nə dərəcədə elmi əsası var? Yaşama gözəldir, sevsəz dostlar, biz canlı yayındayıq. Qonağımız Prof. Arsen Kirnitadze.
belediyədə həmişə ələ düşməyən bir adamdır. Murad, biz kişisizliğindən danışırıq və reklamlardan öncə bir tamaşaçımız bizə sual ünvanladı. Amma anonsumuzda səslənən bir fikirə doktor başını yellədi. Qadın nə qədər uşaq dünyaya gətirərsə, bir o qədər sağlam olar. Olmazmı doktor? Чем большой ребенок? Нет, нет. Чем больше. Чем дольше держит. Нет, нет. Чем больше, чем больше. Много детей. Обычно все считается в меру. И считается, если очень много, я не буду называть там больше 3-5 и так далее. Истощение организма. Вот те женщины, которые очень часто рожают, вы посмотрите на их организм, и они быстро стареют. Daha çox uşaq övladı olan, belə deyək ki, dünyaya körpə gətirən belə deyək, xanımlar tez qocalırlar, belə deyək. Yəni ki, həkim bununla tam olaraq razılaşmır. Onların organizmdə qocalmanı tez görmək olur. Bəli. Всё имеет ресурс. Hər şeyin öz, yəni ki, belə deyək, resursları var. İranşı, женщины, когда рожали 10-12 и больше детей, их жизнь от 40 до 50 лет больше не продолжалась. Они раньше умирали. Это везде факт. Ага, və bir tarixə belə nəzər salsaq ki, o vaxt 12-10-12 uşaq dünyaya gətirdi xanımlar və belə deyək də, yəni dünyaların dəyişirdi, yəni ki, hazırdakı... Это не касается 3-4 детей, это речь идет 10 или больше. Amma bu demək deyək ki, 3-4 körpəniz varsa, bu həmən o sadaladığımız, bəli, amillərə aiddir. А что касается вопроса, который мы вот мне не ответили? Это очень важно, чтобы мы ответили этой женщине и этой семье. Когда ни у мужчины и ни у женщины нет проблем... Hər şey yaxşıdır. Вроде бы hər şey qaydasındadır. Yəni elə görsənir ki, yaxşıdır. И прошло после того, как они вместе живут 2 года. Və bundan sonra, yəni onların ailə həyatından 2 il keçdikdən sonra уже лапароскопия, вот то, что вы видели в нашей операционной, считается золотым стандартом от Всемирной организации здравоохранения. Ага, və bu zaman artıq laparoskopiya üsulundan istifadə etmək lazımdır və bu Ümumdünya Səhiyyə Təşkilatının qızıl standartıdır. Почему-то люди это называют лазер. Нәйə görəsə insanlar bunu lazer adlandırırlar. Но это на самом деле без разреза с применением телевидеоаппаратуры операции. Amma əslində bu lazer deyil, sadəcə olaraq, belə deyək ki, video kamera kimi, belə deyək, qısa video kamera vasitəsilə daxilə kəsiksiz, yəni ki, heç bir kəsim olmur, bizdə həmin görüntülər olmalıdır ekrana vermək üçün. И что он нам дает, что может дать в данном случае? Есть болезни, которые нельзя определить с другими путями. То есть на УЗИ, на других гормонах вроде бы в порядке, а во время лапароскопии обнаруживается так называемый эндометриоз. Bəzən, yəni ki, belə deyək ki, digər vasitələrlə deyil, məhz laparoskopiya vasitəsi ilə, yəni bilmək olar ki, daxildə hansı problemlər var? Məsəl üçün, ultrasəs müayinələri, rentgen və yaxud da ki, digər vasitələrlə bunu görmək mümkün deyil. Amma sırf laparoskopik üsulla bunu artıq görmək mümkündür, bəli. Наша клиника является Европейским центром эндометриоза, официально сертифицированным, вы это знаете. Deməli, Zurab Sabahtaraşvili adına reproduktiv klinika Avropada endometrioz mərkəzi seçilib, endometrioz problemlərinin həllinə görə və bu tam olaraq sertifikatlaşdırılıb. В данном случае не сертификат главный, а качество. То есть, когда мы обнаруживаем этот эндометриоз и там же во время лапароскопии лечим, до 52%, то есть половина женщины уже после 7, после 12 лет бесплодия сразу беременна. Ama əslində belə deyərdim ki, əsas sertifikat önəmli olan sertifikat deyil. Önəmli odur ki, bizim klinikada çalışan həkimlər yüksək ixtisaslıdır və tam keyfiyyət verirlər. Və endometriozun məhz bu görüntülərdir, bəli. Və belə deyək ki, həmən endometrioz problemləri həll olunduqdan sonra, yəni əgər o problemlər varsa, 4-7 il övladı olmayan belə cütlüklərin artıq dünyaya övladı gəlir. И если после вот этой лапароскопии не устанавливается причина тоже, нет вот этого эндометриоза или другого что-то, или спайки, или что-то, трубы, и все там проверяется, тогда по
показанием, чтобы, чтобы была беременность, уже нужно сделать искусственное оплодотворение. Ve eğer laparoskopik üsulla da baktıktan sonra orada hiçbir problemler belə deyək ki aşkar olunmursa və yaxud ki deyək ki endometrioz səbəbli bir şey deyilsə, bu zaman bizim köməyimizə süni mayalanma çatır. Yəni ki süni mayalanma vasitəsilə artıq övlad sahibi ola bilərlər həmin cütlüklər. Yəni söhbət xanımlardan gedir əlbəttə ki. И тогда вот эти пути. Значит, и здесь очень было важно 14 лет нет детей, если я правильно понял. Ve eğer ben düzgün başa düşdümsə 14 il səhv eləməmişsə xanım. Да, да, bu правильно слушай. 14 il onların dünyaya körpəsi gəlmirdi. Bəli. Gəlmir. И вот прошлый раз я принимал пациентов и меньше 8 лет бесплодие не встречалось. То есть это 8-14 лет, когда люди мучаются, и время, и деньги, и все уходит, а результата нет. Və belə deyək ki, 8, yəni keçən dəfə həkim müayinələr keçirdikdə, yəni verişimizdən sonra, onun rastına gəlirdi ki, 8 il övladı olmayan cütlüklər var idi. Və onlar da vaxt itirə bilər, pul itirirlər, əsəb itirirlər və ortada heç bir nəticə yoxdur. Тогда, то есть ждать столько не надо. Жизнь, она хороша, но она очень быстро проходит. Bu qədər gözləmək lazım deyil. Həyat yaxşıdır, amma bu ona dəymir. И подход такой. Если после одного года нет ребенка, обращаются к врачу, и мужчина, и женщина, выясняется причина. Первый вариант. Və əgər belə deyək ki, kişi və qadın həkimə gəlirsə, əvvəlcə müayinə olunur və burada belə bir nəticələr əldə olunur. Birincisi, если мы нашли какую-то причину, если в течение 6 месяцев не может её устранить таблетками или гормонами, иногда лишний вес, ожирение это тоже причина и у мужчины, и у женщины тоже. Və təsəvvür eləyək ki, bizə müraciət edən pasiyentin biz hər hansı bir problemini aşkar elədiyi və biz ona dərmanlar, yəni tabletlər yazdıq ki, onlar tabletkaları qəbul edəsin və yaxud da ki, kökəlmə səbəbindən onların övladı dünyaya gələ bilmirsə, yəni ki, bu kömək eləmirsə. И мы постарались и не вылечили таблетками. Тогда уже следующий этап лапароскопия, о котором я сказал. Və bu üsul bizim köməyimizə gəlmirsə, ikinci üsul laparoskopik üsuldur ki, laparoskopiya vasitəsilə biz artıq bunu həll etməyə çalışaq. Yəni orada problemin nə olduğunu bir görməyə çalışırıq ki, orada nə var, nə yox. Bəlkə ya gözdən qaçan nəyəsə var, bəlkə müayinədən qaçan nəyəsə var. Которую мы не видим, мы не знаем. Лапароскопия бунун үчүн внутри какой процесс. Ай, сагы. То есть, когда лапароскопия что даёт нам? Какие возможности? Лапароскопия бизə nə verir? Увидеть то, что нельзя увидеть другими вещами. Digər vasitələrlə görə bilmədiyimiz, belə deyək ki, məqamları görürük. Bəli. И там же во время вот этой лапароскопии вылечить этот эндометриоз или спайки или что-то. Әмен лапароскопик үсулары, эндометриоз, белә дияк ки, борлар, полиплер, полиплер, тханыклар, вәяқта ки дигер һәр ансы бер сәбәпләр варса, ушаклык проблемләре варса, оларның һәммәсен хәл итмәгә кемедер. Эндометриоз әле ушаклыгын дәхиледе. И проблемы иногда в матке, когда есть здесь перегородка, когда есть миомы и так далее, и так далее. Eyni zamanda onun daxilində olan bir çox problemlər var ki, biz dəfələrlə bu barədə də danışmışıq efirimizdə. Miomalar kimi, poliplər kimi, bir çox digər problemlər varsa, bunların hamısını həmin müayinə üsulu ilə rahat görmək mümkündür. Ay, sağ ol. И когда мы всё это уже вылечили и дали возможность после этого до 10 месяцев шанс, чтобы сами они смогли забеременеть, приблизительно половина женщин 50-60% забеременеют. Ага. Və biz artıq laparoskopik üsulla bu müayinələri etdikdən sonra biz cütlüklərə 6 ay belə deyək ki, müddət o 6-10 ay müddəti vaxt veririk ki, onlar artıq yəni özləri təbii üsulla belə dünyaya körpə gətirsinlər və bu təbii üsulla əslində son şansdır artıq. То есть это последний шанс после лечения, скажем, лапароскопии, это уже самый последний шанс, да, что они могут сами это да, это следующий шанс. Это следующий. Özlərinin yəni belə deyə biləcəyi. İnaqda işo, если в яичниках есть поликистоз, там электрокаутеризация делается. Мне детали я сейчас это трудно будет им объяснять, но
Во время лапароскопии точное лечение может быть 50-60% беременность сами. Ага, в лапароскопик усула, муайна олундуктан сондра, харца 50-60% ihtimalı var ki, təbii üsulla dünyaya körpə gətirsinə xanımlar və yəni burada artıq süni mayalanma və digər şeylərdən danışmağa ehtiyac kalmır. И если после вот этой 10 месяцев не наступает беременность, уже пара должна применять искусственное, так называемое, инвитро оплодотворение. Və əgər, yenə dediyimiz kimi, 6-10 ay müddətində dünyaya körpə gəlmirsə, hamiləlik baş tutmuşsa. Artıq deməli, təbii yolla bu mümkün deyil və ondan sonra suyunu məsələyə keçirilir. И посмотрите, сколько прошло время. Не 14 лет, не 8 лет, а приблизительно 2, от 2 до 3 лет максимум. Ага. И ждать много не советуем врачи, потому когда возраст женщины поднимается, в яйцеклетке, в яичниках яйцеклетки уменьшаются. Ve fikir verin, yani ki artık burada 8-10 il gözləməyə ehtiyac yoxdur. Yəni ki, bir uzaq başı deyək, bir il müddətində artıq siz körpə sahibi belə deyək ki, ola bilərsiniz. Və qadın nə qədər çox yaşlaşırsa, yəni onun dünyaya... Yumurtalığında olan hüceyrələrin keyfiyyəti bir o qədər aşağı düşür. Və dünyaya körpə gəlmə azalır. Yəni burada vaxt itirmək deməkdir bu. Əgər müəyyən müddət yoxsa, deməli biz vaxt itirmək. Ay, sağ ol. 35 лет женщине уже постепенно шансы и от природы, от Бога тоже уменьшаются. Və 35 yaşdan sonra xanımlarda dünyaya körpə gətirmək şansı azalır. Bəli. Bu belə. Təbiətin verdiyi keyfiyyət aşağı düşməyə başlayır. Да. И вот это очень важно, чтобы время зря не потерять и знать, что делать и почему. Bu çox önəmlidir ki, biz hava yerə vaxt itirməyək və bilək ki, biz sırf olaraq nə edirik. И наконец. Nəyi edirik? Когда мы делаем уже искусственное оплодотворение, там где-то 45-50% во всем мире такие результаты, есть шанс, что мы получили беременность на одну попытку. Ага. Və artıq belə deyək ki, süni mayalanmaya gəldikdə isə, yəni ki, dünya standartlarında aparılır bu proses və belə bir ilk cəhddə də, yəni ki, 45-50% siz artıq övlad sahibi ola bilirsiniz. Если с первого раза не получается, это можно повторить несколько раз. Шансы, конечно, будут лучше. Və əgər ilk cəhddən, yəni ilk dəfədən süni mayalanma alınmırsa, yəni bunu bir neçə dəfə təkrarlamaq mümkündür. Və bir neçə dəfə təkrarlandıqca sizin hamilə qalma şansınız daha çox olur. И вы понимаете, вы знаете, что в жизни с первого раза вообще мало что получается. Но мы все должны знать, и молодые, и более взрослые, что из-за этого сдаваться, это, конечно, уже права. А мы хотим победу. Həyatda bir ilk cəhddən çox şey alınmır. Yəni, bu da elə bir prinsiplə, belə deyək ki, buna yanaşırıq və... Burada da belə deyək ki, şey lazım deyil ki, ilk dəfə alınmadı, sonra da olmayacaq, ondan sonra da olmayacaq. Bu cəhd eləmək lazımdır. Təslim olmaq olmaz. İndi maraqlı bir sual yaranır. Deməli, biz belə bir nəticə gələ bilərikmi ki, istənilən cütlüyün övladı ola bilər? O, это самый лучший вопрос, то, что вы задали. Bu sizin verdiyiniz ən yaxşı sualdır. Gəl, soladın bir yaxşı. Почему? Nəyə görə? Потому что при современных технологиях то, что есть, почти нет преграды, и все потенциально могут иметь детей применением разных других процедур. Yəni ki, hazırda müasir texnologiyaların sayəsində elə bir cütlük və yaxud da elə bir insan yoxdur ki, onun övladı olmasın, bu mümkündür. Yəni ki, hazırda biz elə dövrdə yaşayırıq ki, bu mümkündür. И какие эти технологии мы поговорим после рекламы? Və bu hansı texnologiyalardır, biz reklamlardan sonra davam edəcəyik. Reklamdan çıxacaq birazdan. Çox az qalıb. O ərəfədə çoxlu sual var bizə. Оставайтесь с нами. Bəqalım.
Вот нас очень много звонков, очень много вопросов, все хотят с вами. Да, да, о, белядеде, хаким стратегилерini parçalıyor, mahvediyor. Standartta. Biz onu ilk görüşte görmüştük. Artık ki doktorun belediye hattesi ne kadar genişti. Ya член вашей команды. Arsen Hakim bizim komandamızın bir üzvüdür. 100%. Alkışlayalım. Deməli, çoxlu sual var. Biz hamısını eşitsək, eşitməyə cəhd eləsək, söhbətimiz yanlışı qalacaq. Mən bir məsələ sizdən soruşmaq istəyirəm. Bu problemi Azərbaycanda yaşayanlar çoxdur. Barikasel. Kişilərin yaşadığı problem. Bu. Barikasel. Aha, barikaselli. Bu sonsuzluğa... Dada. Bu sonsuzluğa gətirərmi? Barikasel olması sonsuzluğumu deməkdir? Bu müalicə olunurmu? Hər barikasel əməliyyatından sonra artıq mütləq göstəricidirmi ki, bu əməliyyat oldu və əsasın ışıq olmalıdır? Suallar çoxdur. Vaxtımız nə qədərdir? Reklama nə qədərdən sonra? 30 saniyə. Vaxtımız var, reklama çağırıq. Bu sualı niyə veririk? Çünki istənilən varikasel problemini eşidən insan dərhal gedib əməliyyat olunur ki, hə, sırf buna bağlıdır bizim problemimiz. Əməliyyat olunur deyəndə ki, bunu həkimlər tövsiyə edirlər ki, varikasel problemi var, deməli, gedib əməliyyat olunmalısın. Yəni, artıq insanlarda da belə bir şuar yaranır. Varikasel varsa, deməli, əməliyyat olunmalıdır. Biz bundan da danışacaq. Reklama çıxırıq, reklamdan sonra suallarınızı eşitməyə hazırıq. 585-35-15 bizim qaynaq xəttimizdir. Efrin xəttidir. 475-55-05 ilə bizim qaynaq xətti buyurub suala verə bilərsiniz, soruşa bilərsiniz. Reklamlar. Gürcüstanda yerləşən Zurab Sabah Taraşil adınan Reproduktiv Klinika körpə həsrətinizə son qoyacaq. Klinikanın ən müasir texnologiya ilə təmin edilmiş diagnostika, cərrahiyyə şöbələri, peşəkar həkim heyəti xidmətinizdədir. Minlərlə ailənin dərdinə laş tapan məşhur həkim Arsen Givinetadze bu dəfə sizin sağlamlığınız üçün çalışacaq. Ünvan Gürcüstan, Tiflis şəhəri, Lyubliana küçəsi, 2/6. Reklamlardan öncə Murad Varikaselli ilə bağlı müraciət ünvanlamışdı. Bu, bizim bəylərimizin, gənc kişilərin yaşadığı problemdir və övlad olmamada bu problemi çox tez-tez səsləndirirlər. Görək, doktor nə deyir? Buyur, Sabir. Varikasel problemi varsa, ya da nə vaxtsa əməliyyat olunubsa, sonsuzluq riski nə qədərdir? Doktor, profesor. Что на это говорит медицина, да? Хорошо. Первый. Если варикоцеле не вызывает ухудшение спермы, тогда она не может менять какие-либо влияние на бесплодие. Eğer belə deyək ki, varikosel problemi spermanın yaranmasına heç bir maneçiyyət öyrətmirsə, yəni ki, sözsüz ki, burada heç bir problem yoxdur və Yəni, varikasel burada öz-özlüyündə bir problemdir, amma sonsuzluq problemi yaranmasında heç bir rolu yoxdur. Если моему сыну скажут, что у него варикоцеле, и мы посмотрим, что это не болит, ничего не вызывает, а сперма нормальная, и так и было то, что мы сделали, тогда операция не нужна. Və tam ki, kimdəsə varikosel var və o ağrısız, yəni ağrısız, ağrı vermir və spermanın gəlməsində və spermada heç bir problem yaratmırsa, heç onu əməliyyat etmədən belə ehtiyac yoxdur və sonsuz deyil həmən şəxs. Если есть какая-то проблема со спермой и параллельно есть варикоцеле, Və əgər, misal üçün, spermada hər hansı bir problem var və eləcə də varikoseldə də problem var, varikosel problemi də varsa, После операции в каком-то проценте может быть улучшение, но не всегда и не серьезно. Ага, əməliyyatdan sonra irəliləyiş, yəni yaxşı nəticə ola bilər, amma bu həmişə olmur. Və kəskin formada da olmur. И это очень просто знать. Анализ спермы до операции, анализ спермы после операции. Və bunu da bilməyən çox rahat üsulu var. Əməliyyatdan öncə sperma analizi və əməliyyatdan sonra sperma analizi. Burada maraqlı bir məsələ var da. Əməliyyatdan nə qədər sonra? После которого времени, после операции. Повторить анализ. Да, да, анализ первый. Это разные, но где-то приблизительно через 3 месяца повторить, 3-4 месяца, и если
там нет особых улучшений, значит, того эффекта там не ожидать. Тахминен 3-4 ай sonra yeniden eğer cəhd edirlərsə, analiz verirlər və orada heç bir irəliləyiş yoxdursa, bu artıq deməkdir ki, orada problem var. Yəni problem var, amma varikoseldən qaynaqlanan problem deyil. Bəli. Yəni bu əgər siz varikoseldən əməliyyat olunmuşsa ya da övladınız, oğlunuz, qardaşınız, əmioğlu kimsə əməliyyat olunubsa, 3 ay sonra analizlərin göstəricisi əməliyyatdan əvvəlki göstərici ilə eynidirsə, bir fərq yoxdursa, deməli bunun səbəbi varikosel deyilmiş. Bəli. Başqa şeylər varmış kökündə. Səbəb zəhmət olmasa səbəbi fərqlidir. Səbəb zəhmət olmasa tərcüməli anomaliyalarla da bağlı danışaq. Uşaqlarda bir çox anomaliyalar olur ki, xanımların heç bundan xəbəri olmur bəzən. Я попрошу оператора. Показать. Mehdican, bir dənə zəhmət olmasa. Он уже показывает, я вижу. Да. Здесь нормальная матка. Hazırda, yəni birinci şəkildə gördüyünüz, belə deyək ki, uşaqlıq tam qaydasındadır. Normal uşaqlıqdır. И, thank you. И остальные матки. Və digər yerdə qalan mat, yəni uşaqlıqları görürsüz hazırda. Разных размеров. Onlar müxtəlif ölçülərdədir. И разные формы. Və onların müxtəlif formaları var. Anomaliyadır bu? Это аномалия. Burada anomaliya. Все они разные аномалии. Və bunların da hərəsinin öz anomaliyası, yəni ki onlar bəli, anormaldır belə deyək. Təəssüflər olsun ki, xanımlar ailə qurana qədər bəzən bilmir bunları. Слово аномалия, я бы сказал, что это своеобразные матки. Mən xoşlamıram anomaliya demək. Yəni mən buna deyərdim ki, özünə məxsus bir quruluş. Aha, maraqlıdır. Это не значит, что у этих женщин не будут дети. Və bu deməkdir ki, həmin belə uşaqlara sahib olan xanımların uşağı olmayacaq. Amma yenə risk var, da, hə? Но есть риск, да? Правильно. Есть риск и потому, если иногда женщины беременеют, им не могут рожать, получается, выкидыш 2 раза, 3 раза и больше. Bəzən isə yəni ki, bu problemdən qaynaqlananda, yəni qadın hamilə qalır, sadəcə olaraq hamiləlik sonacan başa çatır. Bəli, dəfələrlə problem. Вот как раз вы сказали 3-4D ультрасонография современная, то, что я вам показывал, как мы это уже приобрели за последний год. Очень много женщин, у женщин обнаружили вот такие перегородки или другие аномалии. Клиникада bildiğimiz kimi 4D ультрасес müayinəsi var və son illər artıq onun tətbiqindən sonra Раньше мы это не могли делать. Həkimlər görə bilmirdilər ki, orada anomaliya var, uşaqlıqda yoxsa, amma son illərdə görünür ki, hər yəni müxtəlif xanımlarda məhz belə anomaliyalar mövcuddur. И когда мы это видим, və biz bunu görəndə Это можно резать. Bunu, yəni ki, həmən o artıq hissəni kəsmək olar, aradan qaldırmaq olar. Увеличить объём матки. Onun sahəsini böyütmək olar. Вот позавчера я сделал такую операцию. Misal üçün, dünən yox, ondan öncəki gün bu əməliyyat yenilmişdi. Мы увеличили. Вот этот резать увеличили и от 20 до 50% шанс, чтобы она будет нормально рожать и будет хороший ребенок, увеличивается. 20-25%? От 20 до 50. Və bu belə əməliyyatlardan sonra, belə deyək ki, 20-50% ehtimalı o var ki, o dünyaya körpə gətirəcək həmin xanım. İndi, ya. Deyək ki, məsələn, bir xanımda belə bir problem var. Kimisə belə bir problem var. O, belə deyək, uşaq gözləyir. Əgər belə bir problem varsa, o uşaq sağlammı dünyaya gələcək, sağlammı böyüyəcək orada? Yoxsa ola bilərim ki, o uşaq olsun, amma sağlam olmasın? Спасибо за хороший вопрос. Здоровье ребенка с аномалией матки никак не связано. Yəni ki, uşağın xəstə və yaxud da ki, sağlam doğulması, uşaqlıqda olan anomaliya heç bir əlaqəsi yoxdur. И так как у нас немного времени осталось, с вашего позволения, мы просуммируем и что мы сказали, да? Biz nədən danışdıq bugün? Да. Çox mu сегодня поговорили, можем повторить. Sonsuzluq problemindən danışdıq. Bunun qadınlarda hansı səbəbdən yarandığından danışdıq, kişilərdə danışdıq. İndi bir daha təkrar biləyin anasıdır. İndi bir daha bu məsələni xatırladırıq. Özünüzdə bu səbəbləri görürsünüzsə, bu əlamətləri görürsünüzsə, diqqətli olun, amandır.
Начнем с молодой женщины. Başlayaq gənc xanımdan. Если ağrı во время айбаши. Əgər айбаши vaxtı ağrılar varsa. Она замужем или не замужем, надо сделать УЗИ, и доктор должен знать, нет ли аномалии, нет ли других причин, которые потом вызовут бесплодие. Ультрасəs müayinəsi olmalıdır və həkimin yanına müraciət olmalıdır və həkim bilməlidir ki, onun uşaqlığında hər hansı anomaliya var yoxsa yox. Когда молодые люди поженились, дайте им минимум год, если все нормально и ничего не болит, дайте год, и не надо каждый раз спрашивать, беременна она или нет. Это нормальный подход. Ага. Və əgər cütlüyü ailə həyatı qurubsa, onların üzərinə getmək lazım deyil ki, nəyə görə sizin övladınız olmur. Onlara ən azı bir il müddətində vaxt vermək lazımdır ki, onlar özləri haçan bilsələr, o zaman da... Və eyni zamanda da psixoloji olaraq da təsir eləməyin onlara. Yəni. Burada. Чтоб здесь не было психологической проблемы. Ki psixoloji problemi olmasın və psixoloji təzyiq də olmasın. И тогда гораздо лучше получится всё, если нет других реальных проблем, чем когда давят на людей. Və bu zaman hər şey daha yaxşı olacaq, nəinki kimsə onların üzərinə tam getsin. Прошёл год. Нет ребёнка. Yoxdursa. Yoxdursa. Мужчина и женщина вместе идут к врачу. Şiva qadın, yəni ərv və arvad artıq həkimə müraciət edirlər. Hər ikisi bir yerdə. Bir mənalı olaraq. Врач определяет: у женщины в яичниках яхши, труба и матка. Və artıq həkim müəyyən edir, qadın yumurtalıqlarında, uşaqlığında və uşaqlıq borularında hər şey yaxşı qaydasındadır yoxsa yox? И у мужчины всё ли в порядке? Eləcə də kişilərdə də, yəni hər şey qaydasındadırmı? Если здесь гормональные проблемы, начинается лечение, в течение от 6 до 10 месяцев много ждать нельзя. Если не получается результат, Və burada hormonal problemlərin olub-olmaması, yəni ki, böyük əksəriyyət hormonal problemlərdən olur və bu zaman, belə deyək, müalicə olmalıdır və bu müalicədə 6-10 ay müddətində davam edir və, belə deyək, uzun çəkmir. Женщине делается лапароскопия. Qadınlara лапароскопия olunur. Yəni bu müddətdən sonra. Yəni orada nə problem varsa onu görmək üçün bütün metodlar istifadə olunmalıdır. Burada UZİ istifadə olmalıdır, nəmun rentgen istifadə olmalıdır, laparoskopiya. Hər şeyin birinci bilməlidir ki, o səbəb nədir? Birinci səbəbi bilmək lazımdır. Yəni canlı adapteriz üçün problem. Sağ ol. Если после лапароскопии мы обнаружили какие-либо проблемы. Biz laparoskopiyadan sonra görürük ki, hər hansı bir problemlər var. Там же сделали, там же вылечили во время лапароскопии это поликистоз, эндометриоз, спайки и так далее. Поликистоз, эндометриоз və digər səbəbləri biz laparoskopik üsulla artıq görüb müalicə, yəni oradan onlarsa həmin problemlərdən qaldırdıqdan sonra polip или аномалии. Полиплər və yaxud ki anomaliyaları belə deyə aradan qaldırdıqsa. Yəni orada bizə əngəl yaradan mexaniki şeyləri yığışdırdıqdan sonra əlverişli mühit yaratdıq orada deyək. Mexaniki problem. Ay super. Если мы все это сделали во время лапароскопии, мы даем паре приблизительно 10 месяцев. Ага, və bu əməliyyatlardan sonra biz cütlüyə 10 ay müddət veririk. Чтобы они имели ребенка естественным путем. Ki onlar təbii üsulla övlad sahibi olsunlar özləri. И 50%, 50-60% женщин в это время получают беременность. Və 50-60% qadın bu dövr zamanı artıq hamilə qalır və dünyaya körpə gətirmə imkanı olur. Если здесь не получается беременность, və əgər burada hamiləlik baş tutmursa, alınmırsa, тогда уже мы применяем современные технологии, так называемые assistant reproductive technologies, чтобы ускорить процесс и помочь им, чтобы они имели ребенка. Aha, və əgər bunlar da köməkli göstərmirsə, o zaman texnologiyanın sayəsində in vitro üsulu ilə, yəni köməkçi vasitələrlə artıq dünyaya körpə gətirə bilir həmin cütlüklər. И последний. Və sonuncu. Если с первого раза сделали первый Əgər belə deyək, ilk dəfədən in vitro üsulu ilə, köməkçi vasitələrlə belə deyək, cəhd edirlərsə, они должны знать, что приблизительно 50% шанс, чтобы они получили беременность. Onlar bilməlidirlər ki, onların 50% ehtimalı var ki, onların dünyaya körpəsi gələcək, amma əgər qadın cavandırsa. Если с первого раза не получили, можно это повторить и в следующий раз получить. Əgər ilk cəhddən alınmadısa, yəni növbət dəfə yenidən cəhd etməklə, yəni bunu alındırmaq mümkündür. Yəni,
müasir tip imkan verir ki, ən sonuncu həddə qədər yesi və nəticə əldə eləsin. Bugün dünyada tip buna qadirdir. Sadəcə gecikməyək, çalışaq gecikməyək. Gecikəndə də nəticə var, gecikən insanlar da var. Onlar da ümidini qırmayaq, gecikəndə də nəticə əldə eləmək mümkündür. Sadəcə olaraq o yol bir balaca çətin olacaq. Это очень важно, чтобы не ждать многие годы, 8, 9, 14, 17, потому чтобы уменьшился резерв и в яичниках, и потом не могли ничего делать. Çox vaxt gözləmək lazım deyil ki, yəni rezerv tükənməsin və hər şey qaydasında getsin. И осталось два маленьких момента. Və son iki nüans qalıb. Я заканчиваю. Первый, когда у мужчины серьезные проблемы, Kişilərdə, hansı ki, kişilərdə lap əvvəldən ciddi problemlər var və bu, və bu proses, yəni spermanı yaxşılaşdırmaq mümkün olmur. Aylarla, illərlə gözləmək ehtiyac yoxdur və burada köməkçi vasitələrlə, yəni ki, dünyaya körpə gətirə bilər cütlüklər. И последний. Və sonuncu. Когда и у женщин, и у мужчин все яхши, супер, но беременность не наступает. Əgər kişi və qadında hər şey qaydasındadır, lakin hamiləlik olmursa. Сразу надо делать лапароскопию. O zaman tez müddətə лапароскопия işimizə yarayır. Если там что-нибудь обнаружили. Əgər orada hər an nəsə aşkar olunarsa. Вылечить, если ничего не обнаружили. Əgər heç nə aşkar olunmuyubsa. Значит, in vitro блок. Deməli, köməkçi vasitələrlə biz artıq siz artıq dünyaya körpə gətirə bilərsiniz. Yəni əgər övladınızın olmasını istəyirsinizsə, bu gün 21-ci əsrdə 2017-ci ildə dünyada müasir tip ən sonuncu ana qədər sizə yardım etməyə hazırdır. Amma o ən sonuncu ana buraxmağa ehtiyac yoxdur. İlkin mərhələdə müraciət edin, həkimlərə müraciət edin, tibb müəssisələrinə müraciət edin, özünüzü yoxladın, nə problem var onu üzə çıxardın, fərqi yoxdur ara, amma yetər ki, bu problemin səbəbini öncədən aşkarlayın, üzə çıxardın, qadınlarda, kişilərdə, ailələr. Doktor, vaxtımız yekunlaşır. Mən sizə təşəkkür edirəm. Огромное время, мы все сказали, что надо было, я добавляю только один. У всех у вас, у всех у нас, кто мы здесь, кто вы нас смотрите, есть минимум 50 хороших процентов, чтобы мы смогли иметь изи, овлы и много детей. Биздә бурда оланлар, биздә баханлар, билсиндер ки, биздә баханларын 50%-ы faizinin imkanı var ki, onlar övlad sahibi olsunlar. Будьте счастливы и знайте, что невозможное не существует, надо только хорошо и вовремя разобраться с делами. Və bilin ki, xoşbəxt olun və bilin ki, mümkünsüz heç nə yoxdur. Sadəcə olaraq bütün problemlərin üzərinə vaxtında düşmək lazımdır. Təşəkkürlər sizə. Спасибо. Didim Aglova doktor. Çox sağ olun. Didim Aglova. Çox sağ olun. Təşəkkürlər. Alqışlayaq. Təşəkkürlər. Ansın Gibrətatı bizim bugün qonağımız idi. Zürav Sabatraşı adına reproduktiv klinikanın baş həkimi, təsisçisi və bugün biz sonsuzluqdan danışdıq. Bu problemin səbəblərindən danışdıq, ardın qaldırılmasından danışdıq. Bir daha deyirik, həkim deyir, bu problemlərə xəstəlik kimi yanaşmayaq, belə insanlara xəstə kimi yanaşmayaq. Bir problemdir, onu həll etmək lazımdır. Onlara vaxt verək, önəmlisi odur, onlara psixoloji təzyiq eləməyək. Çox sağ olun, gəldiniz. Var olasınız. Çox sağ olun, gəldiniz. Suallarınız varsa, verilişdə sakit yandınız. Verilişdən sonra yekun aşırı buyurub, suallarınızı verə bilərsiniz. Pabilə. Spasiba vsə, to nəs qoşu. Bizə dinləyib, bizə baxan, bizi izləyən hər kəsə təşəkkür edirik. Biz də təşəkkür edirik doktorumuza ki, belə ətraflı cəhətlərlə tamamda hər kəsi studiyada gözləyəcəyik, ARB-də canlı yayımda. Biz gedirik, Elgizin elin gözü gəlir, uğurlar, izləyin ARB-nə çevirmirsiniz. Özünüzə yaxşı baxın, sağ olun.